Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın. Hökumətin pensiyaları 10,8% artırmağı planlaşdırır. Orta aylıq əmək haqqının nə qədər artacağı isə daha dəqiq fevral ayında bəlli olacaq. Bəzi ekspertlər hazır ki, iqtisadi reallıqda həmin rəqəmin yetərli olmadığını deyirlər. Bəs bu rəqəm ölkədəki qiymət artımı ilə nə dərəcədə uyğundur? Mövzunu Global Info'a şərh edən iqtisadçı Natiq Cəfərli bildirib ki, pensiyaların artması qanunla tənzimlənir. Onun sözlərinə görə qəbul edilən qərara əsasən Azərbaycan Respublikasında orta aylıq əmək haqqının artım tempinə uyğun olaraq indeksləşmə aparılır. Ancaq hökumətin ixtiyarı və imkanı var ki, bu indeksləşmədən daha yüksək olsun. Bizdə orta aylıq əmək haqqı 10,8% artdı deyə təqaüdlərdə də bir o qədər indeksləşmə nəzərdə tutulub. Təbii ki, bu yetərli deyil. Hökumət isə başqa qərarların verilməsi, addımların atılması ilə bağlı heç bir ipucu verməyib. İqtisadçı artımla bağlı konkret söz deməyin mümkün olmadığını qeyd edib, hazırda belə bir qərar yoxdur. Ona görə də bundan başqa hansısa bir artım olacağını söyləmək çətindir. Sadəcə qanunun tələbləri yerinə yetirilir. Ancaq reallığı nəzərə alaraq daha çox artıma getmək istəmirlər. Görünən odur ki, artım elə bu səviyyədə olacaq.